Hər vaxtınız xeyir olsun. Prime TV-nin əziz izləyiciləri, Qırmızı Masanın növbəti buraxılışında hər birinizi xoş gördük. Bugün mart ayının 9-u 2023-cü ildir. Studiyada aparıcı mənəm Aygün Muradxanlı. Əziz seyircilər, Azərbaycanın eləcə də bölgəmizin çox gərgin gündəmi var. Bu gərginlik həm Azərbaycan-Ermənistan arasındadır, həm Rusiya-Azərbaycan arasında, Rusiya-Ermənistan arasında, İran-Azərbaycan arasında və təbii ki, Türkiyə içərisində zəlzələdən sonra seçki ilə bağlı siyasətdə yaranan, bəlkə də zəlzələ adlandırılan proseslər baş verir və biz, əziz seyircilər, bu məsələlər ətrafında danışacağıq. Sizdən xahişimiz odur ki, lütfən efirə başlamazdan öncə verilişimizi bəyənəsiniz, paylaşasınız, bu bizim yaşamamız üçün son dərəcə vacibdir və YouTube kanalımıza kimlər ki, abunə deyil, onların abunə olması bizim yaşamamız üçün vacibdir. Lütfən bu dəstəyinizi bizdən əsirgəməyin. Əziz seyircilər, bugün studiyamızın çox hörmətli bir qonağı var, tədqiqatçı, alim, hörmətli Nazir bəy Əhmədli. Nazir bəy, yəqin ki, Azərbaycanın ictimai-siyasi həyatı ilə dərindən maraqlanan şəxslərə əlavə təqdim etməyə ehtiyac yoxdur. Çünki Nazir bəy Azərbaycanın ən populyar qəzetlərindən olan Milli Azadlıq Hərəkatının, ən populyar qəzetlərindən olan Millət qəzetinin öncə yazarı idi, sonra baş redaktor müavini idi, sonra baş redaktor oldu. Yəni, Azərbaycan ictimai-siyasi həyatında önəmli rolu olan şəxslərdəndir, ictimai fikrə ciddi təsir olan bir media qurumunun keçmiş başqanıdır və bugün də öz fəaliyyəti ilə təbii ki, Azərbaycana xidmət etməkdədir. Nazir bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Şadıq sizi studiyamızda görməyə. Çox sağ olun, təşəkkür edirəm. Nazir bəy, mən əminəm ki, siz Türkiyədəki seçkiləri çox ciddi şəkildə izləyirsiniz. Niyə? Çünki hər birimizə bəllidir ki, Türkiyənin ictimai-siyasi həyatında baş verənlər əslində sadəcə Türkiyəyə deyil, həm regiona, özəlliklə Türk Cümhuriyyətlərinə çox ciddi şəkildə təsir edir. Və nəzərə alsaq ki, bizim Rusiyadan, Rusiyanın baskısından xilas olmaq üçün təbii müttəfiqimiz və bu təbii müttəfiqliyi bizə ən yüksək şəkildə göstərən Türkiyədir. Təbii ki, bizim də bir gözümüz Türkiyədəki seçkilərdədir. Mən istəyirdim ki, sizin öncəliklə bugün yaranan vəziyyətlə bağlı ümumi fikrinizi öyrənək. Bugün yaranan Millət İttifaqı ilə Cumhur İttifaqı ümumiyyətlə sizcə davamlı olacaqmı? Yoxsa sizin fikrinizcə 14 maya qədər ümumiyyətlə bu konfigurasiyalarda hansısa dəyişiklik baş verə bilərmi? Çünki faktiki olaraq Millət İttifaqı bir-birinə əks qütblərin birləşdiyi bir, necə deyərlər, birlikdir, heç birlik də adam adlandırmaq istəyir, amma faktiki olaraq bugün format olaraq bir birlik modeli kimi, müxalifətin birlik modeli kimi gündəmdədir. Nələr düşünürsünüz seçki haqqında, sonra isə Azərbaycana təsirlərindən danışarıq. Buyurun. Təşəkkür edirəm, Aydın Xanım. Yəni, bizim Türkiyəyə olan marağımız, Türkiyəyə olan sevgimiz, sizin də dediyiniz kimi təsadüfü deyil. Çünki bütün dünyada Azərbaycanın Türkiyədən başqa dostu, qardaşı, müttəfiqi yoxdur. Yəni, bu son 44 günlük Qarabağ müharibəsində göstərdi ki, uzun illər ərzində, 30 ilə yaxın bir dövrdə işğal olunmuş torpaqlarımız, azad olunmasında, yəni beynəlxalq şəraitin dəyişməsi, Türkiyənin Rusiyaya təsir göstərmə imkanının olması və başqa amillərin təsiri altında, yəni də Türkiyə özünün hər şeyindən həm siyasi, həm hərbi bütün potensialla Azərbaycanın yanında oldu və bunu da heç də hələ iyul yadımızdadırsa Tovuzda baş verən hadisələr zamanında Erdoğan bütün dünyaya bəyanat verdi ki, biz hər şeylə Azərbaycanın yanında, onun haqqı işinin yanında. Ona görə də Türkiyədə baş verənlər təbii ki, bizim heç birimizi laqeyd buraxa bilməz. Türkiyə sanki Azərbaycandır, Azərbaycan Türkiyədir. Dəfələrlə deyil, bu sözü bir də təkrar eləməkdən heç də yəni, yorulmadan deyə bilərik ki, yəni, bir millət, iki dövlət. Yəni, doğrudan da Türkiyəni biz Azərbaycan qədər sevirik və türklər də istər dövlət səviyyəsində, istər İnsanlar səviyyəsində onların da Azərbaycan sevgisi məlumdur. Türkiyədəki seçkilərə gələndə, mən deyə bilərəm ki, düşünürəm ki, Türkiyə özünün taleyində, Türkiyə Cumhuriyyəti 100 illik taleyində milli azadlıq mübarizəsində olduğu qədər indi çox vacib, çox mühüm bir deməli, mərhəliyə qədəm qoyub və Türkiyənin gələcək taleyi, bundan sonraki taleyi mən mübarizəsiz deyə bilərəm ki, bu seçkilərlə bağlıdır. Uzun müddət ki, Erdoğan hakimiyyətdə idi, 20 ildən artıq ki, hakimiyyətdə idi. Aygün xanım, mən
Təbii ki, Türkiyədə parlamentli respublika dövründə tez-tez koalisiyalar qurulurdu. Heç bir partiya əksər vaxtlarda 50% plus 1 deputat əldə eləyə bilmədiyinə görə məcbur qaldı koalisyon hökumətlər qurdu və bu koalisyonlar hökumətlər də Türkiyənin taleyində çox faciəli rol oynayıblar. Bir səhv edirəmsa 15-ə yaxın koalisyon hökuməti olub və onların orta ömrü 1 il də çəkməyib. Yəni 5 illik ömrü olmalı olan hökumət 1 ildə yaşamayıb. Bəzi hətta 3 ay, 5 ay, bəzi çox nadir hallarda 1 ildən artıq çəkib koalisyon hökumətlər. İki partiyadan, bir neçə partiyadan qurulan bu koalisyon hökuməti vaxtı təbii ki, hələ közü öz qabağına çəkirdi, həzməzlik olurdu və iqtisadiyyata ağır ziyan dəyirdi. Bax, mən ilk dəfə Türkiyədə 1994-cü ildə olmuşam. 94-cü ildə olmuşam, o vaxt bizi Azərbaycandan 7 nəfər jurnalisti dəvət eləmişdilər və o vaxtda Türkiyənin baş naziri Tansu Çinlilər xanım idi, Türkiyənin prezidenti Süleyman Dəmirəli idi. Bizi Türkiyənin o məşhur aparıcı qəzet redaksiyalarına apardılar, nazirlərlə görüşdürdülər və xeyli maraqlı məhsulda görüşlərimiz oldu. Mən Türkiyədən də bir xeyli o vaxt çıxan qəzetlərdən də nümunə kimi gətirmişdim ki, bəlkə burada bizim işimizə yarayar o qəzetçilikdən onların böyük təcrübəsi vardı. Bəli. Yəni, yadımdadır ki, o vaxt bir türk dollar 1500 türk lirəsinə bərabər idi. 1500 türk lirəsinə bərabər idi. Erdoğan hakimiyyətə gəldiyi 2002-ci ildə isə təsəvvür edin ki, lirənin qiyməti 1000 dəfə ölərək 1 dollar 1 milyon yarım türk lirəsinə çatmışdı. Hətta indi də xatırlayırsınızsə, bəzi bölgələrdə əhali, məsələn, minə milyon deyir. Çünki bəli, bugünkü bəli, min bəli. O zamanki milyon idi. 1 yəni, milyon yarım. 100 minə bir çörəyə bəli. 100 min lirə verilir. Bəli, bəli. Deməli, 1 milyon yarım lirəyə çatmışdı. Yəni, 94-dən 2002-ci 8 il ərzində türk lirəsinin qiyməti 1000 dəfə öz qiymətini itirmişdi. 1000 dəfə itirmişdi. Erdoğan hakimiyyətə gələndə lirədəki o 6-0-ı atdı və deməli, dolların kursu təxminən 1 dollar, 1,5 türk lirəsinə bərabər oldu. Ondan sonra 2013-cü ilə qədər Türkiyə iqtisadiyyatı dönmədən inkişaf edirdi, adam başına düşən milli gəlir dönmədən artırdı və türk lirəsinin də kursu sabit qalmışdı. 2013-cü ilin və adam başına düşən milli gəlir Erdoğan hakimiyyətə gəlməmişdən qabaq ki, 2500 dollardan 12000 dollar səviyyəsində gəlib çıxmışdı. Təxminən 5 dəfə artmışdı. Əhalinin rifah səviyyəsi artmışdı. Milli gəlir adam başına düşən milli gəlir artmışdı. Və 2013-cü ildə Erdoğan hökuməti Türkiyənin xarici borclarını Beynəlxalq Valyuta Fonduna, Ümumdünya Bankına olan borclarını sıfırladı. Bəli. Bir quruş da borcu qalmadı. Ondan sonra Türkiyə tam azad, iqtisadi bir yola qədəm qoyduğu bir vaxtda 2013-cü ildə gəzi olaylarını törətdilər. Bu gəzi olaylarının meydana çıxmasının səbəbi o vaxt Erdoğanın çox ağıllı bir siyasət aparması və Türkiyədəki məşhur PKK terrorunu aradan qaldırması ilə bağlı idi. Türkiyənin təhlükəsizlik xidmətinin rəisi, onlar da MİT deyirlər, MİT-in başçısı Hakan Fidan Oslo'da PKK-nın nümayəndələri ilə məxfi görüşlər keçirtmişdi və razılıq əldə eləmişdi. Və bu razılığın nəticəsidir ki, Diyarbəkirdə deməli, Novruz bayramının günü onların haqqı sürəyə öndər olmalıdır. PKK-nın siyasi uzantısı olan HDP-nin millət vəkili idi. Deməyinə görə atası türkdür, anası kürddür, nə isə iki millətin qarışığındandır. İndi yenə qayıdıb o mediyaya, görürəm tez-tez. Abdullah Öcalan'ın həm kürd, həm də türk dilində kürd xalqına müraciətini oxudu həmin adam. O deyirdi ki, PKK-ya müraciət edirdi ki, heç bir qeyd şərt qoymadan silahı yerə qoysunlar, hökumətə təslim olsunlar və təslim olmaq istəməyənə də xaricə çıxsın, geçsin. Yəni, bu Türkiyənin tarixində görünməmiş bir hadisə idi. 1980-ci illərdən başlamış, deməli, PKK terrorunun dayandırmağı idi. Çox böyük uğur idi. Amma
PKK vasitəsilə regiona nəzarət eləməyi arzulayan, bunu da həyata keçirdən Amerika Birləşmiş Ştatları bundan barışmadı. Bəli. Erdoğana təsir göstərdi ki, biz burada bir münsif kimin iştirak eləməliyik. Erdoğan bu Amerikanın bu təklifini qətiyyətlə rədd elədi, bildirdi ki, mənlə vətəndaşım arasında üçüncü bir şəxsə ehtiyac yoxdur. Belə olan halda Amerika Birləşmiş Ştatları HDP-nin o vaxtki həmsədri olan Səlahəddin Dəmirtaşı Amerika dəvət elədi. Dövlət departamentində onunla görüşlər keçirdilər və ona təlimat verib Türkiyəyə qaytardılar. Dəmirtaş artıq deyirdi ki, yox, Amerika doğrudan da burada iştirak eləməlidir. Biz iki tərəfi, yəni kürdlərlə Türkiyə dövləti kim bu oyunu pozsa Amerika buna bir münsifliyi eləməlidir. Başladı Amerikanın ağzı ilə danışmağa. Erdoğan təbii ki, bunu da qəbul eləməyəndən sonra Gəzi olaylarından, 2013-cü ilin mayında başlayan Gəzi olaylarından Türkiyəyə çox böyük ziyan vurdular. Evet. Türkiyənin iqtisadiyyatına, liranın kursuna çox ağır ziyan vurdular və burada da önəmli rolu Amerikanın alət kimin aparıb bəslədiyi, hər cür şərait yaratdığı Fətullah Gülen oynadı. Yəni 1999-cu ildə ki, Abdullah Öcalanı bizə təslim etdilər, Kenyada tutub bizə verdilər, Türkiyəyə verdilər. O vaxt ki, Allah rəhmət eləsin, o da bir xidmətdir. Bülent Ecevit hökumətinin vaxtı idi. Amma Amerika fikirləşirdi ki, artıq Abdullah Öcalanın müddəti bitib, istifadə müddəti bitib. Ona görə Öcalanı verdi, əvəzində Fətullah Güləni apardı və onunla çox böyük bir şəkildə təzyiq vasitəsi kimin Türkiyəyə qarşı artıq deməli, istifadə edir və 15 iyul hadisələrində 15 eylül qiyam deməli, adı ilə məşhurdur və Türkiyənin hətta hərbi çevriliş eləmək istədi Fətullah Gülənin tərəfdarları. 250-dən artıq adam həlak oldu, 2500-dən çox adam deməli, yaralandı. Erdoğan hökumətini yıxmağa cəhd elədilər, amma alınmadı. Xalq müdafiə elədi, hökuməti qorudu və əvvəlki Adnan Menderes hökumətinin başına gələn başqa qiyamlardakı qələbə ilə başa çatan qiyamlardan fərqli olaraq Erdoğan hökuməti davam gətirdi. Belə olan halda artıq Bidenin planı üzə çıxdı. İndiki prezident Biden o vaxt hələ prezident deyildi, vice prezident olmuşdu, Obamanın vice prezidentiydi. Bunun planı ortaya çıxdı, bu yaxınlarda çıxdı ki, artıq Biden deyir ki, biz hərbi çevrilişlə yox, dinç üsulla, demokratik yolla Erdoğanı hakimiyyətdən yıxacaq. Və seçki vaxtı, baxırsınız, seçki dönəmindən əvvəlcə də Amerika siyasiləri çox açıq şəkildə deyirlər ki, bu şəxs iqtidarda qalmamalıdır. Bu, bəli, əslində Türkiyənin milli iradəsinə bir təcavüzdür. Bəli, faktik bəli tamamilə doğrudur. İndi müxalifətin indiki koalisiyası əslində çox əcaibdir. Türkiyəyə heç bir xeyir gətirməyəcək bir hakimiyyət formuludur. Və bunun da müəllifi bütün qüvvələri araya bir araya gətirmək üçün Amerika Birləşmiş Ştatlarıdır. Bunu ilk dəfə sonuncu bələdiyyə seçkilərində Türkiyədə sınaqdan keçirdilər. Bir-biri ilə hətta düşmənçilikdə olan, əks qütbdə olan bütün siyasi qüvvələri bir araya gətirdilər. HDP-ni, İYİ Partini, başqalarını gətirdilər və böyük şəhərlərin bələdiyyə başçısı deməli, vəzifələrini CHP-nin namizədləri uddu, qalib gəldi. Ancaq bu, düzdür, bu demokratik seçki saymaq olar, amma bu heç də deməli, ədalətli saymaq mümkün deyil. Elə bil ki, bu bərabər yarış getməli. Erdoğana qarşı bir düşmənçilik, bir düşmən bloku yaratmağın hesabına bu böyük şəhərlərdə bunun namizədləri qalib gəldi və indi həmin modeli prezident seçkilərində tətbiq eləmək istəyirlər. Əgər bunların modelini tutaq ki, qalib gəldilər də, şəhər deməsən xeyir gəlməz. Qalib gəldi. İndi bunun nə cür idarə olunmasına baxaq. Çox, yəni o 7 vice prezident üzərindən vəd olunan nazirlərə, nazir postlarına, təyinatlara bağlı o qədər çelişkili bir məqam var ki, yəni anlaşılmır ki, ümumiyyətlə bu baş prezident yardımçıları nə ilə məşğul olacaq, nazirlər onlara mı tabi olacaqlar, yoxsa birbaşa baş nazir, yəni həqiqətən o yeni mod, təklif olunan yeni model özü bir qarmaşadır və Türkiyə üçün
çox böyük təhdidlər yaradır. Tərbəmi də doğrudur. Bunların arasındakı razılaşmaya görə Kılıçdaroğlu, vahid namizəd Kılıçdaroğlu qalib gələcəyi halda o altılı masanın yerdə qalan 5 partiyanın rəhbəri Kılıçdaroğlunun vice prezidenti olacaq. Bunların hamısı 5-i də olacaq vice prezident. Vice prezident hələ ola bilər ki, HDP-nin də namizədi bir vice prezident olsun. Bundan başqa bildiyiniz kimi Maral Akşener Kılıçdaroğlunun namizədliyi ilə razılaşmayıb masanın tərk edildiyindən sonra o şərtlə qayıtdı ki, İstanbul və Ankara böyük şəhər bələdiyyə başçıları İmamoğlu ilə Mansur Yavaş da vice prezident statusu verilsin bunlara. Beləliklə bir 7-8 vice prezident olacaq. Hər birinin öz sahəsi, yəni müəyyən nazirliklər bunların arasında bölünəcək. Hər bir vice prezident bir neçə nazirliyə kuratorluq eləyəcək. Hələ bu da azdır. Koalisiyada iştirak eləyən CHP-dən başqa 6 partiya qalır. Hər bir partiyaya bir nazir yeri veriləcək və yerdə qalan nazir yerləri isə seçkidə aldığı səslərin faizinə mütənasib şəkildə bölünəcək. Yəni, faktiki olaraq bugün Millət İttifaqı gələcəkdə hədəflədiyi hakimiyyətin bölgüsü ilə məşğuldur. Belə çıxır ki, Kılıçdaroğlu bu dəstək ilə hakimiyyətə gəlsə, bütün işini gücünü buraxıb Türkiyənin mövcud problemləri ilə deyil, onu seçdirən şəxslərin vəzifə hərisliyi ilə məşğul olmalıdır. Mən sizə əmin edirəm ki, bir xaos yaranacaq. Əlbəttə ki. Təsəvvür edin ki, başqa hansı qaydalar olacaq. Tutaq ki, proporsional şəkildə bir nazirlikdən başqaları da bölündü, proporsional şəkildə bölündü. İndi proporsional deyəndə HDP-nin təxminən Türkiyə miqyasında deyilənə görə 12-13% səsi var HDP-nin. Yəni 6 milyon seçmənin. Hə, təxminən bula deməli 100% 12-ə bölsə haradasa bir 9-da 1 eləyir də, 9-da 1. Təsəvvür edin ki, Türkiyədə əgər 27 nazirliyi varsa, 9-da 1-i bunun 3-ü HDP-yə düşür. Təsəvvür edin ki, ən azı 2-si düşəcək. Təsəvvür edin ki, terrorçu PKK-nın siyasi uzantısı, onun quyruğu PKK-nın üzvlərinə öz avtomobillərində avtomat, başqa silahlar daşıyan bu partiyanın millət vəkilləri var. Bunlara Türkiyənin idarə olunmasına yol açılır. İki nazirlik verilir. Məsələn, tutaq ki, bir təhsil nazirliyini HDP-yə verdin, ya müdafiə nazirliyini, ya daxili işlər nazirliyini. Elə istənilən bir nazirlik təsəvvür edir. Səhiyyə nazirliyi, nəfərli var, səhiyyə nazirliklər hamısı çox önəmlidir. Hələ bu da azmış kimindir. Deməli, bu altının masanın uzun müddət, bir ildən artıq, deməli, bunların görüşlərində belə bir şərt də kəsiblər, protokol imzalayıblar ki, təsəvvür edin. Dövlətin başçısı, prezident hər hansı bir qərarı qəbul edəndə bu partiya rəhbərlərinin bu imzasını asacaq bu qərar. Bunların hamısı onay verməlidir. Yəni, öz imzasından təsdiq edilməlidir. Təsəvvür edin ki, koalisiyada 7 partiyadır, CHP-dən başqa 6-sı qalır. Biri imza verməsə bu qərar keçmiş. Yəni, bu çıxılmaza dayanır. Bu, Türkiyənin konstitusiyasına da ziddir. Çünki prezident Ali İcra Hakimiyyətinin başçısıdır. Onun, yəni, onun həyətə keçirdiyi, onun vəzifələrin icrasına monetri törədən bir qüvvə ola bilməz Türkiyədə. Bu konstitusiya tamamilə ziddir. İndi təsəvvür edin ki, Türkiyə deməli, miqyasında 1% səs toplaya biləcək bir partiyanın başçısı ki, vice prezident statusu ilə bu prezidentin yanında olacaq, onun imtinası ilə prezident bu qərarı verə bilməyəcək. Yəni, bu koalisyon hökumətlərin ən pis variantıdır. Yəni, bu Türkiyədə 2018-ci ildə parlament sistemindən bu prezident üsul idarəsində ona görə keçirildi ki, artıq koalisyonlar dövrü bitsin, seçilmiş hakimiyyət 5 ilini heç bir təhlükə olmadan, dağılma təhlükəsi olmadan 5 ilini rahat idarə edə bilsin. Qərar vermədə sərbəst olsun nəhayət. Sərbəst olsun, yəni, bəli. Bu qərar vermədə bəli. Bu qədər insanın iştirakı qərarsızlıq deməkdir. Təsəvvür edin ki, yəni indi bu Kılıçdaroğlu əgər qalib gəlsə, bunların razılaşdığı, protokol imzaladığı formul həyata keçsə, Türkiyənin nə gözləyir? Yəni tamamilə anarxiya, başı pozuluq. Bu layihənin müəllifi sizə mən deyim ki, Amerika Birləşmiş Ştatlarıdır. Bayaq adını çəkdim Biden-dir. Yalnız və yalnız məqsəd Erdoğana qalib gəlmək üçün bütün siyasi qüvvələri bir araya toplamağın xatirinə, heç kimi xatirinə dəyməmək üçün, hamını bu altılı masa ətrafında toplamaq üçün, hətta HDP-ni, PKK-nın uzantısı olan HDP-ni də bura cəlb eləmək üçün,
Yəni bunu formulu fişləşib Amerika və elə Maral Akşener də Kılıçdaroğlu'nun namizədinə etiraz edib masadan qalxanda heç çox keçmədi, 3 gün keçmədi ki, geri qayıtdı və o deyir ki, masa qalxdı, mən qalxmadım. Mən belə ehtimal edirəm ki, onu elə yenə Amerika Birləşmiş Ştatları, onların okean o tayındakı ağaları, bu layihənin müəllifləri həyata keçirdi və onu qaytardı. Yəni masadan qalxan gerçəkdən Meral Akşener idi, amma onu yenidən masaya qaytaran xarici qüvvə idi və bütün bədən dili ilə, bütün hərəkətləri ilə və artıq həm də siyasi çıxışları ilə İYİ Parti özü və partiyanın mövqeyini ifadə edən şəxslər faktiki olaraq bu masayla bağlı, yəni barışmaz mövqelərini bütün hallarda göstərirlər. Yəni məcbur olduqlarını sanki yansıdılar və mən istəyirəm ki, Səlahəddin Dəmirdaşın İYİ Partiyanın rəhbəri Akşener'e yazdığı məktubla bağlı deməli İYİ Partinin cavabını səsləndirim. Deyirlər ki, siyasətdə məktub üzərindən iş mi olar? Belə bir metod yoxdur. Türkiyədə dövlətin təəmmülü var. Seçimdən sonra da eyni tavır uygulanacaq. Yəni, eyni mövqe sərgilənəcək. Yəni, məktubla gerçəkdən siyasət mi yürüdür? Özü belə bir kritik dönəmdə. Yəni, gerçəkdən, yəni HDP faktiki olaraq aydındır ki, İYİ Parti ilə. Onların bir koalisiyədə olması mümkün bir şey deyil. Yəni, biri Türkiyənin bütövlənir, möhkəmlənməsinin, demokratik bir ortam yaradılmasının tərəfdarı olan bir partiyadır. Biri də faktiki bölücü bir partiyadır. Bəli, tamamilə doğru deyirsiniz. PKK-nın siyasi qanadıdır. APO-ya mərkəzdə heykəl qoymaq istəyən bir partiyanın rəhbərindən söhbət gedir. Yəni onun məktubuna elə ən gözəl cavab budur ki, yəni biz nəinki sizlə danışırıq, sizin məktubunuza da cavab vermirik. Yəni bu adamların birliyi ümumiyyətlə sizcə qalıcı ola bilərmi? İYİ Parti, Maral Akşener, bildiyiniz kimi Milliyyətçi Hərəkat Partiyasından ayrıldı. Maral Akşener ona qədər də Dövlət Baxçanının, partiya başçısı Dövlət Baxçanının da mavini idi. Nəysə, ya vəl-vəldən, ya zəl-vəldən ayrıldı, özünə ayrı partiya qurdu və bunun da indi rəy sorularına görə Maral Akşener'in haradasa yenə 12-13% deyilənə görə bunun elektoratı var. Bu, Maral Akşener Dövlət Baxçalarından ayrılsa da, bu da milliyyətçi kəsimdən sayılır və vətənpərvər insanlar olduğunu mən də düşünürəm. İndi bu HDP-də, PKK-HDP eyni bir siyasi qüvvədir və bunlar da Türkiyəni bölmək istəyir. Onlar əvvəlcə muxtariyyət tələbindədirlər, bölmək istəyirlər. Təsəvvür edin ki, Dövlət Baxçalarının partiyasından ayrılan Maral Akşener yalnız vəzifə xatirinə, HDP-nin bu hökumətdə, koalisyonda iştirak eləməsinə razı olmalıdır. HDP də hakimiyyətə gələndə, hakimiyyətin bir qanalına rəhbəri eləyəndə, hətta rəhbəri eləmədiyi bir vaxtda da Amerikanın həmin o bölücülük planının əsasında Türkiyədəki 6 vilayət söhbət gedir, kürdlərin yaşadığı vilayətlər, bunlara muxtariyyət verilməsi bu kürdlərin, HDP-nin, PKK-nın əsas tələbidir. Mən ondan qorxuram ki, Kılıçdaroğlunun zamanında, əgər hakimiyyətə gəlsə, Kılıçdaroğlunun zamanında həmin bu ideyanı Amerika Birləşmiş Ştatları gerçəkləşdirsin. Yəni, doğrudan da kürdlərə muxtariyyət verilsin və bu hələ azdır da. Kürdistan coğrafi olaraq 4 ölkənin arasında bölünmüş bir vəziyyətdədir. Türkiyə, İran, İraq, Suriyada. Yuxarıdan kosmosdan baxanda böyük bir bütün bir ərazi kimi göstərir. Bu 4 ölkənin arasında bölünüb. İraqla məsələni həll edərlər. Kürdistan hələ bu yaxınlarda özünün müstəqilliyini, nəinki muxtariyyət, hətta özünün müstəqilliyini elan elədi. Sonra onun qarşısını kəsdilər. Məsələn, Suriyada vəziyyət nə cürdür? Amerika ora hakimlik eləyir, artıq orada da bu ideyanı həyata keçirəcəklər. İran hələ ciddi şəkildə müqavimət göstərir, onlara amansız, yəni cəza tədbirləri tətbiq edir, bunun qarşısını kəsir. Amma Amerikanın gündəliyində İranın da parçalanmaqda birinci məqsədi Kürdistan orada yaratmaqdır. Təsəvvür edin ki, burada böyük bir Kürdistan qurmaq istəyirlər və Türkiyənin 81 vilayətinin ən azı 6-sı Kürdistanın payına düşür və Türkiyə bunu itirmiş kimi sayılır. Burada seyircilərimizdən biri yazıb ki, Kılıçdaroğlu Erdoğandan 100 dəfə yaxşı olar. İndi mən bilmirəm, siz Kürt dövlətinin yaranmasını istəyirsiniz, yoxsa nə arzulayırsınız? Amma Nazir Bəyin dedikləri real faktlara əsaslanan çox dəqiq bir analizdir. Yəni, burada faktiki olaraq Türkiyə dövlətinin bölünüb parçalanması üçün böyük bir
plan işə düşüb və Amerikanın israrla Erdoğan seçilməməlidir niyyətini ifadə etməsinin arxasında bu dayanır. Yəni, kürdlərə devlət verilməsi. Və bu sadəcə bu coğrafiyada bitmir ki, bu məsələnin Quzey Azərbaycana da dəxli var, bu məsələnin Güney Azərbaycana da dəxli var. Regionda bu qarmaşanın yaradılmasından ən çox ziyan çəkən ölkələrdən biri biz ola bilərik. Yəni, həqiqətən, o tamaşaçıya mən bir şey Mən o tamaşaçıya bir şeyi xatırlarım ki, hörmətli tamaşaçımıza xatırlarım ki, uzun müddət Azərbaycanda səfir işləmiş, indi CHP Sədri Kılıçdaroğlu'nun beynəlxalq məsələlər üzrə mavinidir və çox güman ki, Kılıçdaroğlu hakimiyyətə gəlsə, bu adam xaric işlər naziri olacaq. Xaric işlər nazirinin mavini olacaq. Bəli, yox, xaric işlər naziri ola bilər. Bu adam Əhməd Ünal Çeviköz açıq aşağı deyir ki, 44 günlük müharibədə dedi ki, Azərbaycanda muzlular döyüşür. Bu da azmış kimi. Kılıçdaroğlu'nun özü bəyanat verir ki, Türkiyənin Azərbaycanda nə işi var? Yəni, bunların Azərbaycana münasibəti sədri Mavinini məlumdur. Kılıçdaroğlu'na Mavini Əhməd Ünal Çeviköz'ün mövqeyi bu. Amma bununla da məsələ bitmir. Deməli, bayaq dediyim kimi, Türkiyənin öz daxilində parçalanma olacaq, Kürdistan dövlətinin qurulmasına Kılıçdaroğlu hakimiyyətə gəlmək naminə bəlkə də razılıq verib artıq. Yəni, Kürdistana əgər bu muxtariyyət verirsə, mən heç təcrübələnmərəm. Erdoğan hökumətinə gələndə bunun beynəlxalq səviyyədə, hərbi sənaye kompleksində, xarici siyasətdə qazandığı uğurlarını sadalasan günlərlə bu söhbət qutarmaz. Erdoğan hökumətinin çətinliyindən biz danışaq. Erdoğan hökumətinin çətinliyi təxminən bir il, bəlkə iki ilə yaxındır, ölkədə iqtisadi vəziyyətinin ağırlaşması ilə bağlıdır ki, bunların da başında Türk lirəsinin inflyasiyası durur. Məsələn, Türk, deməli, ərzaq Türkiyədə son vaxtlarda bir deyilənə görə bir 100% bahalaşıb, iki dəfə bunun qiyməti qalxıb. Bakı Azərbaycandan ucuzdur. Yəni, mən bir neçə həftədir gəlmişəm, təsəvvür edin ki, Azərbaycan Bakı ilə müqayisədə, Təsəvvür edin ki, mən bayaq sizə dedim, 8 il ərzində 1994-dən 2002-ci ilə qədər Türk lirəsi 1000 dəfə qiymətdən düşmüşdü. Erdoğan hakimiyyətə gəldiyi 2002-dən indiyə qədər 21 il keçir. 10 dəfə fərq. Təxminən 10 dəfə qiymətdən düşüb. 8 ilə 1000 dəfə. 10 ilə. 20 ilə cəmi 10 dəfə. Düzdür, bu 10 dəfə də qiymətdən düşməməlidir. Amma mən burada fikirləşirəm ki, xarici amillərin böyük rolu var. Amerika Birləşmiş Ştatlarının böyük rolu var. Türkiyənin maliyyə sistemini çökdürmək üçün, Kılıçdaroğlu hakimiyyətə gətirmək üçün onun böyük rolu var. Mən müəyyən dərəcədə iqtisadi, özüm iqtisadçı olmasam da, müəyyən dərəcədə iqtisadi məlumatım var bəzi şeylərdən. Vaxtilə onunla deyim ki, AMİP-in İqtisadiyyat Komissiyasının sədri olmuşam. Onun üçün bəzi şeylərdən məlumatım var. Məsələn, ölkənin valyutasının İnflyasiya uğramasının əsas səbəbi başda gələn olur ki, mədaxillə məxariz arasında böyük fərq olur. Yəni, buna büdcə kəsiri deyirlər. Məsələn, vergidən, gömrükdən filan sən tutaq ki, 1000 dollar, 1000 lirə pul toplamışsan, amma maaş filan büdcə təşkilatlarına 2000 rubl pul verirsən, 2000 lirə pul verirsən. Yəni, məxariz mədaxili xeyli üstəlir və onun arxasında bir maddi bir varlıq durmadığına görə sən məcbursan ki, stanokları işə salıb, kağız pulu yalancı arxasında heç bir maddi şeyin durmadığı kağız pulları istehsal eləyəsən ki, maaş vermək üçün və s. Türkiyədə belə bir şey yoxdur. Yəni, Erdoğan hökumətinin iqtisadi cəhətdən ən güclü olduğu vaxtlarda mədaxillə məxaricin bir-birə nisbəti necə isə yenə haylar elədi. Yəni, COVID dönəmində, Aygün xanım, Dünya Bankı bir neçə ölkəyə İcazə verirdi ki, yəni artıq kağız pulla çap eləsin. Türkiyə buna da getmədi. Türkiyə yəni buna verilən imkandan da imtina elədi və kağız pulu kəsmədi. Türkiyənin bir də xarici ticarətində mənfi saldo var. Məsələn, ixracat idxalatdan azdır. İdxalat çox olduğuna görə yəni orada mənfi saldo yaranır. Bu da kursa müəyyən dərəcədə təsir göstərə bilər. Amma gəlin onu da fikirləşək ki, bu Erdoğanın günahı deyil. Hətta o müharibə, Ukraynaya qarşı müharibə başlananda ki, enerji daşıyıcılarının qiyməti kəskin şəkildə artmışdı, qazın 1000 kubmetri 2000 dollara falan yaxınlaşmışdı. Türkiyə ildə enerji daşıyıcılarına 130 milyard dollar pul verirdi.
Bunu Erdoğan, yaxşı, Erdoğan İstanbul'un belediye başçısı olmamışdan qabaq, İstanbul kimi böyük bir megapolisdə, Aycun xanım, evlərdə daş kömür yandırır. Daş kömür yandı. İndi Erdoğan bu qazdaşdırdı. Erdoğan hökuməti vaxtında Türkiyənin hər yerini qazdaşı. Bir tərəfdən konfort tələb edirsən. Hər şey yaxşı olsun, neftimiz olsun, qazımız. Onlar da Türkiyədə hələ ki yoxdur. Bunu da bu Türkiyə dövləti xaricdən valyuta ilə almalıdır. Bu da deməli disbalans yaradır da. Burada bir tərəfdən bu olmalıdır. Bunu da Türkiyə əhalisi istəyir. Burada da olmalıdır. Amma o bir tərəfdən də həmin o ticarət kəsri burada əmələ gəlir. Amma sevindirici hal olur ki, Erdoğan hökumətindən əvvəl, Erdoğan hakimiyyətə gələndə Türkiyənin ixracatı cəmi 22 milyard dollar təşkil elədiyi halda, indi isə 250 milyardı keçib. Təsəvvür edirsiniz, qısa bir müddətdə, hətta bu müxalifətin, Aycun xanım, 2010-cu illərdə bunların, yəni özündən razı olan iqtisadçıları deyirdilər ki, təsəvvür edin, deyirdilər ki, bunlar plan tutmuşdu, proqram yazmışdı ki, biz filan-filan işləri görəndən sonra 2030-cu ildə Türkiyənin xarici, deməli, ixracatı, bilmirəm, 250 milyard dollara çatacaq. 2030-cu ildə bunların proqramına görə, əgər işlər görə yaxşı gələcək və 150 milyard dollara çatacaq. Amma Erdoğan hakimiyyətinin vaxtında artıq 250 milyardı keçib Türkiyənin, xarici deməli, ticarət dövriyyəsi 500 milyarddan yuxarıdır artıq. İdxalla ixracı toplayanda 500 milyarddan artıqdır. İdxalın çox olmasını da mən alqışlayıram. Nəyə görə? Birincisi, Türkiyə iş adamlarının imkanı, maddi imkanı o qədərdir ki, o qədər xaricdən mal gətirə bilir. Xam mal gətirə bilir, hazır məhsul gətirə bilir. Əgər daxildə böyük bir bazar var, hərəkətlilik var iqtisadiyyatda. Hazır əmtə əgər gətirirsə, Türkiyə əhalisi bunu ala bilir ki, gətirir. Əhalinin alış qabiliyyəti yüksəkdir ki, xaricdən tutaq ki, müəyyən bir hazır əmtələr gəlir, bunu ala bilir. O bir tərəfdən isə xam malın gəlməsi nə demək? Yəni, Türkiyə sənayesi o qədər böyüyüb ki, o qədər bu xam mala ehtiyacı yaranıb ki, bir belə, yəni 300 milyarda yaxın xaricdən gətirilən bu xam mal, başqa şeylər bu Türkiyə sənayesi əridir, yeyir, istehsala gedir. Yəni bütün hallarda Türkiyənin yəni perspektivi qarşıda böyük perspektivləri var. Və mən sizə bir şey deyim, Aycun xanım. Atatürk'ün vaxtından Atatürk'ün məşhur bir şüarı vardı. Yurtdə sülh, cahanda sülh. Yəni Atatürk'ün dövründə o cür şüar deməli, qəbul olunmuşdu və lazım idi. Çünki Türkiyənin gücü də yox idi. Bütün hər tərəfdən xarici düşmənlər onu əhatə eləmişdi. İndi Erdoğan hökuməti bilirsiniz nə edib? Erdoğan hökuməti vaxtilə Osmanlı imperatorluğuna daxil olan ərazilərə ərazi iddiası irəli sürmədən orada Türkiyə dövlətinin iqtisadi maraqlarını həyata keçirir. Xarici siyasəti oralara işləyir, Afrikada, məsələn, Livya dövlətində, Orta Şərqdə Türkiyənin artıq siyasəti ilə hesablaşırlar. Erdoğan yeganə dünya lideridir ki, yəni dünyada 3 super güc var da, Aycun xanım. Biri Rusiya idi, biri Amerika idi, biri də Çindir. Yəni bu dövlətlərin rəhbəri istənilən bir forumda, hər hansı bir məclisdə bu dövlət başçılarının liderinə olan hörmət, onun qarşılanması özünə görə deyil, onun təmsilləri dövlətin nəhəngliyinə, böyüyünə, qüdrətinə görə idi. Erdoğan yeganə dövlət başçısıdır və Türkiyə dünyada yeganə dövlətdir ki, super güc olmadan, yəni o 3 super gücə çatmasa belə, dünyanın ondan sonra gələn o biri dövlətləri var, İngiltərə, İtaliya, İspanya, tutaq ki, Fransa kimi dövlətlərlə bir səviyyədə gedir. Yəni Erdoğan dünya lideri sayılır. Məsələn, dünya böhranlarının aradan qaldırılmasında lider axtarırlar, tapmırlar. Kim gedir danışıqlara? Taxıl böhranında Türkiyənin... Təsəvvür edin ki, Erdoğan o qədər böyük nüfuzu var ki, o qədər nüfuzu var ki, indi müharibə aparan Ukraynada, Rusiyada Erdoğanla hesablaşır və çox maraqlı ki, bütün dünya da Erdoğanla hesablaşır. İstər vasitəçilik roluna baxanda, istər o deməli əsirlərin dəyişilməsi, Ukrayna və Rusiya taxılının daşınması və s. və s. Yəni Türkiyənin xarici siyasətdə rolu həddən artıq artıb. Yəni Türkiyə artıq öz necə deyirlər, öz qabığından çıxıb. Türkiyəni əvvəlki kimin
geri qaytarıb başı qapazdı, heç yanda sözü keçməyən bir ölkə vəziyyətinə qaytarmaq mümkün deyil. Türkiyə artıq xarici siyasətdə söz sahibi olub. Yəni siz də onu bilirsiniz. Türkiyənin məşhur başnazı Tansu Çiller deyib ki, indi mən hələ Amerika dövlətinin başçısı yox, orta səviyyəli dövlət başçılarına günlərlə cəhd edirdim, telefonumu qaldırmırdılar. İndi əksinə o dövlət başçıları çalışır ki, Erdoğan'a növbəyə durdurlar, ona telefon açılır, onunla danışırlar. Erdoğan seçir ki, danışım, danışmayayım. Yəni, əvvəlcədən xahiş edirlər ki, bəli. Danışa bilərmiz. Mən indi, yəni, bu nüfuz kimin nüfuzudur? Bir şeyə təsəlli tapıram ki, Aycun xanım, bir şeyə təsəlli tapıram ki, hətta bütün insanlar fanidir. Bu dəfə də olmasa, Erdoğan olsa da axırıncı seçki şansıdır. Bundan sonra heç namizətini ilə sürə də bilməz. Tutaq ki, bu dəfə uduzdu, getdi də. Mənim təsəllim ondan ibarətdir ki, artıq Erdoğanın yerinə seçiləcək bir insan da Türkiyəni əvvəlki vəziyyətində qaytarmayacaq. O başı qapazdı, heç kimin saymadığı, heç kimin hesablaşmadığı vəziyyətə qaytara bilməyəcək. Artıq Türkiyə özü üçün xarici siyasətdə elə bir vəziyyətə gəlib çıxıb ki, Erdoğanın sayəsində. İstər hərbi cəhətdən, istər xarici siyasətin gücü səviyyəsindən, iqtisadiyyatının qalxması, hər bir cəhətdən. Məsələn, Erdoğan BMT-də bütün dünya liderləri olan yerdə, Amerikanın, Çinin, Rusiyanın olan yerdə həmişə bunları şax gözlərinizdə deyir ki, dünya 5-dən böyükdür. Yəni, bütün dünyanın taleyini siz BMT Təhlükəsizlik Şurasının 5 daim üzvü həll eləməyə ixtiyarınız yoxdur. Zaten həll elədikləri vəziyyət ortadadır, bütün dünya qalibdir. Onca, yəni bunu siz təsəvvür edin. Türkiyənin hansı prezidenti, hansı başnaziri, hansı bir vəzifəli şəxsi eləyə bilmişdi? Türkiyənin taleyin qisməti belə oldu ki, bu 6 fevral zəlzələsi də Türkiyəyə çox ağır mənəvi iqtisadi zərbə vurdu. İnşallah onu da altından qalxacaq. Bir tərəfdən də, yəni seçici səslərinə, seçkinin nəticələrinə bu şey zəlzələ işsiz keçib getməyəcək. Amma Erdoğan xalqa müraciət elədi. Əgər seçilərsə, xalqdan bir vaxt istədi ki, 100 minlərlə uçulub dağılmış binalar yenidən tikməyə, bərpa eləməyə artıq söz verdi. Və bu işdə, nəzərə və bu işdə o bölgədəki başqa ilə ki, ən gelir. Qaynar, ən bəli. Həssas bölgəsidir. Çox sürətlə gelir. Artıq o, mən hər gün Türkiyə televiziyalarını izləyirəm, o zəlzələ olmuş bölgələrdə artıq uçqunlar, dağıntılar, artıq iri maşınlar dağılır, tikindi üçün yeri təmizliklə hazırlayırlar ki, çox sürətlə tikinti işlərində başlayacaqlar və qismət olsa, əgər Erdoğan seçiləsi olsa, mən çox ümid edirəm ki, seçiləcək və qısa müddətdə də bax, bunu həyata keçirəcək. Bir şey də deyim ki, indi yəni müxalifət çox vicdansızcasına zəlzələdən Erdoğana qarşı istifadə eləmək istəyir. Onu gözdən salmaq üçün istifadə eləmək istəyir. Sən vaxtında filan tədbiri niyə görmədin, Behman tədbiri niyə görmədin? Amma indi məlum olur ki, Erdoğan faktlarla danışdı ki, kəndsəl dönüşüm deyirlər də, kənddə, şəhərlərdə yaxşı vəziyyətdə olmayan binaların sökülüb yenidən müasir binalarla əvəz olunmasından söhbət ki, kəndsəl dönüşüm. CHP, bax bu CHP, indi belə xalqdan ötün görə ki, ürəyi yanan CHP, dünyanın dağılan CHP o vaxtı xalqı ayağa qaldırırdı. Mitinglər keçirdirdi, onları təhrik edir ki, məhkəmələr müraciət eləsinlər ki, bizim binaya dəymən, bizim binanı sökməm, qəzalıdır, qoy qalsın. Nə var ki, alını da belə qorurdu ki, güya Erdoğan hökuməti bu tikintidən faydalanmaq istəyir, iqtisadi rant qazanmaq istəyir, fayda götürmək istəyir. Bu yolla yəni həmin o köhnə binaların sökülməsinə, yenilənməsinə ən böyük mani olan CHP-nin özü idi. İndi bundan vicdansızcasına tərsində deməli təbliğat vasitəsilə kimi istifadə edir. Özü Nazir bəy, belə bilməyənlər üçün deyək, TOKİ Erdoğana ən yaxın bir qurum olaraq da sizdir. TOKİ-nin bir binası düşməyib. Bölgədə TOKİ-nin bir binasında çat da yoxdur. Bəli, TOKİ-nin. Amma CHP-yə xatırlayırsınız, orada başladılar ki, bir kənd dağılmayıb, orada CHP-dir bələdiyyə başqanı indi seçilib də. Ona qədər kim idi? Ona qədər AK Parti idi orada. Yəni, mən sizə bir şey yəni, deyim. Gerçəkdən, yəni, siyasətdə fənd var, siyasətdə prosesi öz deyirinə çevirmək var. Amma bu qədər ağ yalanları danışmaq, real vəziyyət olur. Aycun xanım, yaxşı yazma saldınız. Mən 2-3 il bundan qabaq Türkiyəyə getmişdim. Müalicə ilə bağlı getmişdim yoldaşımla Türkiyəyə. Arada qalan boş vaxtdan istifadə edib hərdən bir Türkiyənin şəhərini görməyə gedirəm. Bir dəfə Bursa'ya getdik, bir dəfə də seçdim ki, bu
Bu dəfə Ədirnəyə gedək. Türk Osmanlı İmperatorluğunun ikinci böyük paytaxtı olan Ədirnəyə gedək. Nəysə getdi ora. Ədirnəyəndə Meris çayı səfərləmişə keçir. Çayın sahilinə çıxdı, oralara baxdı. Orada Sultan Əhməd camisindən də bəlkə gözəl Səlimiyyə camisi var. Bəli. Ona getdi, baxdı. Çayın sahilində park salmış, ora baxdı. O qədər biabırçı, natəmiz, dağılmış vəziyyətdə idi ki, mən yoldaşıma dedim ki, bu bələdiyyənin başçısı çox güman ki, hep elidir. Allah and olsun, gəldim. İnternetdə axtardım, doğrudan da gördüm ki, bu bələdiyyənin başı. Yəni bu təsərrüfatsızlığından, dağıntılardan, səliqəsizliyindən dedim ki, yoldaşıma dedim bu mütləq bu bələdiyyənin Ədirnə bələdiyyəsinin başı mütləq CHP-lidir. Və indi bilirsiniz də, Məral Akşener dedi ki, Mansur Yavaş və İstanbul bələdiyyə, Böyükşəhər bələdiyyəsinin başqanı seçilsin. İstanbul təzə dönəmdə, yəni CHP-yə keçəndən İstanbul yaman gündədir. Yəni deyirlər ki, İstanbul tikilir, qurulur, nələrsə dəyişir. Yolları çəkən kimdir? Yenə də hökumətdir. Yenə yəni, hökumətdir. O belədiyənin iradəsinə kənar. Amma ümumiyyətlə, sökülən məhəllələr vardı ki, mən təxminən 6 ay sonra fərqindən getmək. Getdim, görüm, yenə o söküntü oradadır. Derim, bən nə oldu? Bə, siz dirdiniz ki, bu belə göydən gəlib zəmbirlə. Budur mu sizin bələdiyyə başqanınız? Mansur Yavaş isə Ankaranı çox gözəl idarə edirlər. Amma bir məsələ var. Mən sizinlə bir söhbəti bu istiqamətə yönəldi. Mansur Yavaş da kökdə ülkücüdür, MHP-dən gəlmiş bir məsələdir. Şah ki, Mansur Yavaş namizəd olaydı. Elə, mən də onu deyirəm. İnşallah gələn prezident məli gəlir ki, Yavaş olacaq. Niyə? Çünki Ankarada, paytaxtda müthiş fəaliyyəti var gerçəkdən. Yəni, doğrudan, yəni Ankaralılardan danışırsa, siyasi baxışından asılı olmayaraq, deyirlər ki, başqan burada əla işləyir. Bir məsələni də unutmayaq, dostlar. Demək, Cumhur İttifaqının həm də yaratdığı bugün Türkiyə modeli var. Və bu Cumhur İttifaqının bir qanadı AK Partisi, bir qanadı MHP-dir və nə qədər ki kənardan Türkiyənin siyasətini, Türkiyənin idarə etməsini şəkilləndirmək istəyən və onu bölmək istəyən qüvvələr var. İçdən də buna çox ciddi müqavimət var və burada MHP çox önə çıxır. Niyə, nə ilə önə çıxır? Faktiki hakimiyyət ortağıdır və keçmiş üzvlərini əslində bu müxalifət düşərgəsində elə gözəl şəkildə düzüb ki, yəni bugün Türkiyənin siyasi müstəvisində həll edici şəxslər, liderlər, partiyalar kökdə küçülərdir. Yəni, o MHP ağlı, o Cumhur İttifaqı ağlı mənə gəlir ki, Türkiyə üçün çox önəmlidir və bugün elə AK Partini Ərəb dünyasından çıxardıb Türk dünyasına yönləndirən təbii ki, Bahçəli və MHP-dir. Bunu istəyirəm danışaq. Dostlar, xeyli ki, insan baxır, mən çox xahiş edirəm. Lütfən bəyənin, səhərdən yazıram, bəyənin, mənə işitmirsiniz. Kaş ki, bax, bu koalisyonun, seçki koalisyonunun vahid namizədi kaş ki, Mansur Yavaş olardı. O vətənpərvər insandır. Mənim çox, ona heç bir etirazım yoxdur. Millətçi, bəli. Yəni, mən Erdoğan yüksək qiymətləndirdim kimi, Mansur Yavaş da yüksək qiymətləndirdim. Kaş ki, namizədi olardı və Maral Akşener də buna təkid edirdi. Amma olmadı. Buna Mansur Yavaşa mani olan HDP oldu. Kürt separatçıları oldu. Təsəvvür edin ki, Türkiyənin taleyini kürtlər həll edir. HDP deyir ki, bu olar, bu olmaz. Məsələn. Yəni bir şey olar. Yəni Mansur Yavaşın namizədliyinə əsas əngəl törədən HDP oldu. Çünki bilir ki, Mansur Yavaş vətənpərvər adamdır. Ülkücüdür. Separatçılara imkan verməz. Ona görə Mansur Yavaşın qabağını kəsdilər ki, ancaq Kılıçdaroğlu olsun və bunları o Kürt muxtariyyəti qursun. Yəni Mansur Yavaşın başqanlığı dönəmində ümumiyyətlə Kürtlərə muxtariyyət məsələsi müzakirə predmeti ola bilər. Ola bilməz. Mümkün deyil. Ola bilməz. Amma Kılıçdaroğlu buna razı olar ki, hakimiyyətə gəlsin. Mənim qorxudan, bilirsinizmi, Aycun xanım, başqa Türkiyənin taleyi üçün mənim qorxudan başqa ciddi səbəblər də var da. Birinci bu muxtariyyət məsələsidir. İkincisi bu bayraqdar firmasının bıraxdığı uçuş aparatları, Türkiyənin təkcə bunlar Aselsan, nə bilim, Raketsan, yəni Türkiyənin gəmiçiliyi, aviyasiya çox inkişaf edib də hər tərəfli. Yəni artıq bu Bayraqdar firmasının məhsullarına 2025-ci ilə qədər sifariş dolub. Dünyanın çox aparıcı, məsələn, Kanada sifariş verir. Kanada kimin, yəni qabaqcı bir ölkə Türkiyədən hərbi silah alırsa, bu Türkiyənin bir marka olduğunu göstərdi. Mən və bu, təkmilləşə gedir. F-35-dən daha üstün. Türkiyənin məsələn aviasiya gəmisi titib. Mənim Türkiyənin deməli Qaradəniz donanması
deyirdilər ki, əvvəl Rusiyanın Qara Dəniz donanmasından 2 dəfə, 3 dəfə güclüdür. İndi o Moskva kreyserinin vurulmasından sonra yazırlar ki, Türkiyənin donanması, Qara Dəniz donanması, Rusiyanın donanmasından bəlkə 10 dəfə güclüdür. Bunlar bir yana. Məsələn, Türkiyə bilirsiniz ki, özünün hərbi təyyarəsini hazırlayır. Və dünyada Amerikadan sonra ikinci bir ölkədir ki, insansız hərbi təyyarəni artıq sınaqdan keçirdilər. Yenə həmin o Səlcuq Bayraqda çıxartdı. Tam qiymətli döyüş təyyarəsinin hazırlığı gedir. Onun mühərrikin hazırlanması, təyyarənin özünün hazırlanması bu çox çətin başa gələn bir, həddən artıq texnoloji cəhətdən çox çətin başa gələn işdir. O işlə məşğul olan dövlət qurumunun başçısının mən müsahibəsinə baxdım. İndiyə qədər, məsələn, bir 20 milyard dollardan artıq bu döyüş təyyarəsinin hazırlanmasında pul xərclənib, vəsait xərclənib. Bu da, yəni bu xain adamlar, bu xarifət deyəcək ki, bu yəni korrupsiya eləyib basıb ilə belə söz deyirlər. Amma nə qədər gəlir götürəcək ölkəyə? Bu layihə doğrudan da çox iri pul aparan bir layihədir. Məsələn, Kılıçdaroğlu gəldi hakimiyyətə. Amerika ağalarının təzyiqi ilə, tapışığı ilə heç bu firmaları bağlamasın. Sadəcə olaraq deyəcək ki, məsələn, deyəcək ki, Türkiyə hökumətinin bu döyüş təyyarəsi layihəsini maliyyələşdirmək imkanı yoxdur. Baxa nə gətirəcək də? Maliyyələşdirmək imkanı yoxsa işte öz-özünə bağlandı da. Bitti. Yəni, bunu bitti də. Yəni, açıq şəkildə mən bağlayıram deməsin. Sadəcə olaraq desin ki, Türkiyə dövlətinin maddi vəsaiti yoxdur ki, bu layihə davam edəsin. Bu bitdi də. Və bu da artıq Türkiyənin tarixində baş verib. Vaxtilə Kayseri şəhərində Türkiyənin aviasiya zavodu olub. 50-ci illərdə. Amerika dövləti təzyiq göstərib ki, siz o zavodu bağlayın, nəyinizə lazımdır? Biz sizə hazır döyüş təyyarəsində hər bir təyyarə verərik. İşte mülki təyyarə döyüş təyyarə. İndi gəlib nə olub? Bir patron qoymurdu. İndi gəlib nə olub? Hamının gözü qarşısındadır da. Yəni, müxtəlif bəhanalarla Türkiyə hətta pulunu aldığı təyyarələri vermədi Türkiyə. Bəli. F-35-ləri vermədi. F-16-ları görə biləcək, onları da hələ vermir. Və bunun əvəzində, Aygün xanım, Türkiyə ilə düşmən olan, qonşuluqda olan, baxmayaq ki, hər ikisi NATO üzvüdür, düşmən olan Yunanistanın ərazisində 12 hərbi baza yerləşdirib. 12. Ona Yunanistana F-35-ləri gelinə boluna səxavətlə verir. Bütün silahları verir. Öz də bilir ki, Yunanistanla Türkiyənin arasında artıq böhran yetişir. Yəni, bu da tamamilə süni böhrandır. Çünki Yunanların, xatırlayırsınız da, 6 fevralda zəlzələdən sonra Türkiyəyə necə gəlmələri, necə yardım etmələri, orada necə təbliğat aparmaları, Yunanistan televiziyalarında Türk mahnıları. Yəni, bu iki bir yerdə yaşayan xalqı zaman-zaman bir-biri ilə qarşı-qarşıya gətirib savaşdırırlar. Məsələn, Avropada bu modellər yoxdur mu? Elzas Lotaringiya ilə ərazisində 100 il, 200 il almanlarla fransızlar savaşıblar. Buyurun, orada Avropa Şurası baş ofisi yerləşir. Türkiyə ilə Yunanistan arasında böhran yaxın zamanda da bitməyəcək. Nəyə görə? Erdoğan hakimiyyətindən əvvəlki dövrlərdə, əvvəldən qalmış Türkiyənin ziyanına, Erdoğanın başına bəla olan bir məsələ var. Türkiyə materikinin 500 metriyində Meis adası, materiklə Türkiyə ilə arası 500 metrdir. Yunanistanın adasıdır, Yunanistana məxsusdur. Bəli. İndi Yunanistan indi Türkiyə deyir ki, sən o beynəlxalq sular qanunlarına görə sən Aralı dənizdə çıxa bilməzsin. Kiçik bir ərazi ona ayrılır özündən olsa, kiçik bir ərazi ayrılır ki, buradan sən kənara çıxa bilməzsən. Yəni, Türkiyəni həbs eləmiş olur. Türkiyə təbii ki, bundan barışmır. Beynəlxalq qanunlara uyğun olaraq sərhədlərini müəyyən eləmək istəyir ki, bilirsiniz ki, Aralıq dənizində zəngin karbohidrat yataqları var da, neft var, qaz var da, Türkiyəni ondan məhrum eləmək istəyirlər. Bütün dünya güzləri, xristiyan dövlətləri, Amerika, Fransa, hamısı toplaşıb, deməli, Yunanistanın tərəfinə açıqdan açığa, yəni Türkiyə təzir göstərir ki, bu Aralıq dənizində bunun kəşfiyyat gəmilərini var idi, oradan çıxartdılar. İmkan vermirlər ki, Türkiyə bu işləri görsün. Nə var ki, bax, Türkiyə Erdoğanın heç bir günahı olmadan, əvvəldən qalma bir norma ilə, materikin 500 metrində Meis adası, yəni minlərlə adası var, Yunanistanın, o adada Yunanistandır. Yəni, bəli, çox kiçik bir torpaq parçası. Elə onu gəmilərlə daşıyar Türkiyə bu tarafı torpaq. Amma bax, o Meis adasına görə Türkiyəni həbs edirlər.
Ona göre de Erdoğan da bundan barışmır. Türkiye'nin hakkını talep edir. Ben ona göre de böhran yetişir. Şimdi Erdoğan'ın o teknolojisi sayesinde inkişaf elətdirdiği o keşfiyyat gemileri, zondaj gemilerinin sayesinde demeli Qaradəniz'de bildiğiniz kimi zengin qaz yatağları aşkar elədi ve artık onları bu yıl sahilə çatdırmaq demeli artık reallığa çevrilir ve Türkiye'nin təxminən 20-30 illik əhalisinin işləyəcəyi qaz ehtiyatını Qaradənizdən təmin edəcək. Bunu da Erdoğan hökuməti həyata keçirdi. Məsələn, Erdoğan hökuməti əvvəlcə bu texnologiyası olmayanda başqa xarici dövlətlərin şirkətləri ilə müqavilə bağlamışdı Aygün xanım. Məsələn, deyək ki, səhv eləməsən Norveç şirkəti idi, başqa şirkətlə müqavilə bağlamışdı. Bunların gəmiləri gəlib axtarış aparırdılar. Əgər qaz ya neft tapsaydılar Türkiyənin Qaradənizdəki sularında, onun tam 50% onlara çatırdı, 50%. Amma onlar ya tapa bilməli, texnoloji cəhətdən inkişaf eləməmiş, ya tapa bilməli, ya qəsdən tapmalıdırlar. Amma Erdoğanın aldığı, titirdiyi bu gəmilərin sayəsində Türkiyədə artıq 1 trilyon kubmetre yaxın qaz ehtiyatları aşkar olunur. İntensiv Amma onu da qoymurlar, görürsünüz. İntensiv şəkildə artıq onların quruya çatdırılması, matrika çatdırılması artıq borular düzülür. Yəni bu mart ayında səhv eləməmsə o çıxacaqdı, quruya çatacaqdı. Yəni hər tərəf bu da onun xarici ticarət balansında o mənfi saldonun azalmasına kömək eləyəcəkdi və bir də Türkiyənin iqtisadiyyatında çox mühüm yer tutan turizm. Yəni ki, ildə Türkiyəyə 40 milyondan artıq ki, turist gəlirdi. Bu turistlər də hər bir alan başına tutaq ki, 1500-2000 dollar gətirir. Türkiyədə pul xərcləyirsə, yəni bu Türkiyənin xarici ticarətindəki mənfi balansı xeyli azalmış olur. Yəni, Erdoğan hökumətinin gördüyü işlər böyükdür. Erdoğanın Türklər demişkən kapasitesi çox böyükdür. İstər iqtisadiyyatda, hərbi sənayədə, xarici siyasətdə çox böyük işlərə imza atan dünya lideridir. Amma indi Amerika Birləşmiş Ştatları da bunu ciddi şəkildə devirməyə qarşına məqsəd qoyub. Amerikada böyük gücdür. Və içərdəki Amerikaya nökərçi eləmək istəyənlərin əli ilə, Kılıçdaroğlu kimin adamların əli ilə yəni Erdoğanı devirmək istəyirlər. Əgər Türkiyə əhalisi, Türkiyə vətəndaşı Erdoğan yox, Kılıçdaroğlu seçəcəksə, bizim ona deməyə heç bir sözümüz yoxdur. Yəni, ölkə əhalisinin bir iradəsidir deməyə sözümüz yoxdur. Amma sadəcə olaraq biraz nicarançılığımız var, narahatçılığımız var və xeyirlisini Allah eləsin. İnşallah. Eləyəcəyimiz bir şey yoxdur. Mən çox düşünürəm ki, Türkiyə vətəndaşları çox, yəni əslində çox vətəndaşın devlet anlayışı Türkiyədə dipdə olunacaq səviyyədədir. Dipdə olunacaq səviyyədədir. Mən hərdən zarafatla deyirəm ki, kaş Azərbaycanın politologları, bax o ASTV-yə çıxarılan politologlar, Türkiyədəki taksiçilər kimi danışa biləyirlər. Yəni o dərəcədə regionun gözəlini öz çıxarlarından təbii ki, Türkiyənin maraqlarını nə qədər gözəl analiz edirlər. Və Erdoğanı zəif yerdən vururlar. İqtisadiyyatdan. İnsan elədir ki, bütün insan onları da qınamıram. Vətəndaşı da qınamıram. Yəni, onlar Facebookda da yazırlar ki, ətin, ərzağın qiyməti qalxıb, mən evimə ət ala bilməm. Yəni, Erdoğanı zəif yerindən vururlar. Buna qurşadan aşağı zərbə deyirlər. Yəni, Amerika fikirləşdi, o Biden ki, dinc yolundan Erdoğan hakimiyyətdən yıxacaq. İqtisadiyyatına törətdiyi bu zəifliyi vasitəsilə mən əhalini də əslində qınamıram. Əhalinin haqqı var ki, yaxşı yaşamağı tələb eləsin. Amma o dövlət ağlı mənə gəlir ki, Türkiyə dövlətini, Türkiyə vətəndaşlarını elə şəkildə yəni, formalaşdıracaq ki, bilirsiniz, bu xal xoşafla 5 ölkənin ordusunu qovub ərazisindən cümhuriyyət qurub. Yəni, qurtuluş savaşında xoşaf bilirsiniz də, əziz seyircilər nədir? Quru meyvənin suyu. Yəni, Atatürk əskərlərinin zaman olub ki, yeməyə çörəyi, nə bilim, bulğurun, heç nə olmayıb. Erdoğan, və bu xal və onların nəvələri, Erdoğanın ziyanlı olan, Kürdistan düzəltmək Erdoğanın ziyanlı olan, deməyi unutdum, Erdoğanın ziyanlı olan bir ciddi bir faktor da var. Onu deməyi unutdum, yaxşı yadıma saldınız. Bayaq biz sizinlə koalisyon hökumətlərdən danışdıq da. Yəni, 6 aydan, 1 ildən bir dəyişən hökumətlərdən danışdıq da. Erdoğan bu siyasi sabitliyi, iqtisadi yüksəliş nəticəsində artıq 21 ildə hakimiyyətdədir. Dəli.
Yəni 6 aydan bir, 1 ildən bir hökumət dəyişməsində alışmış Türkiyə vətəndaşı psixoloji cəhətdən artıq Erdoğandan bezib. Hətta günahı olmasa belə, hətta iqtisadi vəziyyət əvvəlkindən yaxşı olsa belə. Yəni bezib də deyişin nə qədər biz bu adamı görəcəyik. Yəni amma orada yəni, bu real, obyektiv his deyil də. Yəni bu artıq nə qədər, bax indikindən iqtisadi vəziyyət qat-qat yaxşı olsa, keçən 2018-ci il seçkisində də iqtisadi vəziyyət belə çətin deyildi ki, indikindən qat-qat yaxşı idi. Onda da Erdoğan 40% seçildi. 52% ilə cürbələ toxudu. 52% güclə çatdı. Yəni, sadəcə olaraq, bu iqtisadiyyat da bəhanədir. Bu psixoloji faktor da var. Əhali artıq 21 ildir Erdoğanı görür. Lap belə, əstəfurullah, Peyğəmbər də olsa bezib də görür ki, da, nə qədər qoy, ayrı hakimiyyət gəlsin. Yəni, Erdoğanın əleyhinə işləyən bu faktor da var. Ciddi faktor. Amma savaşın ortasında liderlər dəyişməzlər. Yəni, Türkiyə elə bir global savaşın içərisindədir ki, bu seçkidə Erdoğan lazımdır. Başlanmış işləri, başa çatdırmaq üçün, həmin o hərbi döyüş təyyarəsini hazırlamaq üçün, başqa mega proyektlərə aid. Mən sizə bir şey deyim ki, Acun xanım, Erdoğanın 21 illik hakimiyyəti dövründə Türkiyədə infrastruktura hədsiz dərəcədə inkişaf edib. Yəni, Türk iş adamı üçün ən gözəl yollar, dəmir yol xəttləri, avtomobil, deməli, logistika, dəniz limanı, hava daşımacılığı, hər şey, tunellər, kanallar, su barajları o qədər yüksək inkişaf elətdirilib ki, yəni Türk iş adamı üçün ideal bir şərait yaranıb. Yəni bu 20 ildə Türkiyənin şərqindən qərbinə Türkiyə 50 il irəli gedir 20 ildə. Türkiyənin şərqindən qərbinə şimalından cənubuna hər yol infrastrukturu ilə bax əla şəkildə təchiz olunub. Məsələn enerji baxımından Türkiyənin 2050-ci ilə qədər enerji baxımından ehtiyacını tam ödəyir. Məsələn, Türkiyənin həyata keçirdiyi modelin ən yaxşı tərəfi budur ki, həmin o maliyyə cəhətini də o bir tərəfin boynuna qoyur. Məsələn, Akkuy Atom Elektrik Stansiyasının tikincisi hər şey Rusiyanın boynunadır. O birisi şeylərin də hamısı onun boynunadır. Məsələn, Fransanın, Qərbin, deməli, təzyiqi altında Türkiyədə daxili Erdoğanı, yox dəyərdini Türkiyəni istəməyən alamların vasitəsindən, ekologların etiraz mitinglərini təşkil edirlər ki, yəni Türkiyədə atom elektrik stansiyası tikilməsin. Bəli. Erdoğan onlara məntiqi bir cavab verici, yaxşı, bunu siz Fransanın sözünə baxıb, onun sözü ilə buna etiraz edirsiniz də. Biz Fransanın soruşan gəlir. Fransanın bütün elektrik enerjisinin 80%-ni o atom elektrik stansiyaları verir. Nətər olur? Köhnə vaxtı tikiləndə təhlükəsizlik baxımından daha aşağı vəziyyətdə idi. Bir təhlükə çıxmırdı. İndi yeni tikilən atom elektrik stansiyaları təhlükəsizlik baxımından daha yaxşıdır, möhkəmdir, filan, beşməkəndir. İndi buna etdik. Deməli, burada ancaq sırf düşmənçilik, Türkiyənin, yəni bu... İqtisadiyyatı, filan infrastrukturasına zərbə vurmaq, yəni belə şeylərlə də gəzik olaylarında olduğu kimi də. Ən müxtəlif bəhanələrlə, yəni onda da iki ağacı bəhana qoyurdular, göya bu ağaçların kəsilməsinə bu adımda miting eləyir də. Onda Erdoğan belə bir onlara təşrif edər ki, siz nədən narazısınız, hamısının bir siyahı yazın, gətirin, baxın, görəm, daha nədən narazısınız, nə olsa yaxşıdır. Məsələn, İstanbul Hava Limanı tikilməsin, məsələn, üçüncü körpü tikilməsin. Və bunun üçün 32 şərt yazmışlar, 12 tələb yazmışlar ki, heç birisi yəni, o Gəzi Parkındakı o iki cüt bir tək ağacla əlaqəsi də yox olacaq. Yəni, bu da deyirdi ki, Erdoğan da deyirdi ki, orada tutaq ki, bir 10 ağac, 100 ağac kəsilibsə, bizim hakimiyyətimiz dövründə yalanılması milyarda yaxın ağac əkilib. Yaxşı, biz bu təbiətin... İstanbul Hava Limanı təbiətin, region üçün deyil. Beynəlxalq daşımalçılıq üçün o qədər vacib bir nöqtədir və Türkiyəyə milyardlar axırıq. Təsəvvür edin ki, İstanbul Hava Limanından gündə 1200-dən artıq təyyarə qalxır, 1200-də yenir. Yəni, artıq ona qədər Frankfurt Hava Limanı Avropada birinci idi, artıq onu keçib. Dünyanın ən böyük hava limanlarından biridir. Yəni, Türkiyənin, mən sizə bir şey deyim, Acun xanım, 1990-cı ildə mən elmlər namizədliyi müdafiə eləmə ərəfəsində oradan Moskvadan aparıcı mütəxəssislərdən, aparıcı təşkilatlardan rəy almaq lazımdır. Getdim Moskvaya. Bəli. Orada vaxt qaldığına görə dedim, gedim
bir Moskvanın görməli yerlərindən tanış olum da. Mən Qızıl Meydana gedəndə, Qızıl Meydana gedəndə Rusiyanın böyük dövlət olduğunu, SSR-in böyük dövlət olduğunu onda əyan şəkildə dərk elədim. Kremlə baxdım, meydana baxdım, obisinə spaskilasına baxdım. Yani, gördüm ki, doğrudan, əzəmət. Bəli, gördüm ki, burada bu böyük dövlətdir. İndi məsələ Erdoğan da, Çankaya köşkündə, Süleyman Dəmirən oturanda mən 94-cü ildə Çankaya köşkündə mən Süleyman Dəmirənlə görüşmüş adamam da, pis çıxmasın at tövləsi olub, bilməm nə olub da. İndi təsəvvür ki, Erdoğan, o Beştəpə külliyyəsini çıxıb, əşi Erdoğan 5 il burada oturub çıxıb gedəcək də. Yəni, bu, başqa prezidentdə oturacaq. Buna da yetişəcək, sən bunu nə deyirdin? Yəni, tutaq ki, İstanbul, var, İstanbul var, hava limanı, məsələn, dünyanın ən böyük dəniz limanı, filan beş, bunların hamısı Türkiyə dövlətinə bir brend olmaq fürsəti verən, Türkiyə hörmət gətirəndir. Məsələn, iş adamlarında belə bir şey var da, bunlarla görüşəndə tutaq ki, bir adam bunu deyir, onun maşınına baxır, paltarına baxır, saatına baxır, telefonuna. Yəni, bu yəni marka olmalıdır ki, buna ciddi iş adamı kimi münasibət olsun. Partner buna münasibət göstərsin də. İndi təsəvvür ki, dövlətlər də belədir. Əlbəttə. Çankaya köşkünə gələn, mən orada olmuşam, Çankaya köşkündə olmuşam da. O nə idi? Süleyman Dəmirə prezidentdən görüşmüş. Yəni, İndi Erdoğan axı bu prezident sayını dalına alıb aparmayacaq. Müvəqqətidir. Tutaq ki, bu seçkə tutaq ki, Kılıçdaroğlu seçildi. Ay Kılıçdaroğlu, sən onda orada oturma da, yaxşı. CHP qərargahında oturasın. Gəl, qayıt Çankaya otur, görüm oturacaqsan. Sən bu adamı niyə söyürsən? Nə pis iş görüb? Bax, niyə söyürsən? Pis iş görüb, bu boyda gözəl bir sayı çıxıb, xarici dövlət başçıları gələndə, bax, Türkiyəyə, mən dediyim ki, o Kremldə kestirdim hissləri, bax, indi Türkiyə üçün də, Beştəpə külliyyəsi üçün də demək lazımdır. Ona görə də, yəni, bir çox hallarda haqsızlar, onu haqsız yerə tənqid edirlər. Yəni, ona, deməli, haqsızlıq edirlər, hücum edirlər. Mən sizə bir şey də deyim. Məsələn, bilirsiniz ki, Ərbakan, Nəcməddin Ərbakan çox böyük dövlət xadimidir, çox böyük də alim idi. O yeganə adamdır ki, həm iqtisadiyyat üzrə, həm də texniki elmlər üzrə professordur. Çox adam bilmir ki, Ərbakan motorlar üzrə Türkiyədə 3 ciltli kitab yazıb. 3 ciltli kitab yazıb. Həm də ki, iqtisadi elmlər doktorudur. Çox böyük adam idi. Onun bir illik hakimiyyətində çox şeylər dəyişdi, amma onu ordu yıxdı. Muxtara deyirlər də, onu yıxdılar. 98-ci ildə onu yıxdılar. Və onu da həmişə gözdən salırdılar. Bunu dini inancına görə həmişə gözdən salırdılar. Amma Ərbakan öləndə onun böyüklüyünü gizlətmədilər. Çünki artıq bir rəqib kimin artıq ortadan çıxdığına görə onun düşmənləri də gizlətməli. Mən onu da gördüm ki, onun cənazəsini bütün İstanbul boyu maşına qoymalılar. Milyonlarla insan, qəbristanlığa qədər milyonlarla insan çiynində daşıdır. Bütün İstanbul daşıdır. Mən qəti əminəm ki, Allah uzun ömür versin. Amin. Amma Erdoğan öləndə də onun qiymətini Erbakan kimi verəcəklər. İndi Erdoğana şər atanlar, hakimiyyətə gəlmək üçün qara yaxanlar, ona düşmənçi eləyənlər, Erdoğan hakimiyyətdən gedəndən sonra onu doğrudan da artıq o rəqib kimin ortada olmadan sonra nə həyat ki, ümid edirəm ki, vicdanları oyanacaq, Erdoğanın həqiqi qiymətini verəcəklər. Mən əminəm ki, o seçkidə də, mayın 14-ündə də Erdoğan, yəni Türkiyə üçün etdiklərinin mütləq qiymətini alacaq. Əziz seyircilər, mən bir haşiyəyə çıxıb bir məsələni danışmaq istəyirəm. Hörmətli Nazir bəy danışdı əslində silah-sursat məsələsində ki, vaxt var idi. Bir patronu istehsalına icazə vermirlər. Ukraynada mən bir alimlə görüşmüşdüm. Bu, demək, SSR-i müdafiə sənayesi üçün zireh istehsal eləyən bir şirkətin baş mütəxəssisi idi. Eyni zamanda o zirehin formul müəllifi idi. Yəni, o zirehi o icad etmişdi. Və o dedi ki, biz zamanında deyir, Türkiyəyə getdik. Məlum oldu ki, NATO ölkəsi Türkiyəyə Fransa istehsalı zireh satırlar. Kilosu 50 o zaman yəni hələ dolar idi. Doğru. Yəni euro yox idi, Avropa Birliyi onda o zaman yox idi. 50 dolara. Siz təsəvvür eləyin ki, deyir, nə illah elədilər Türkiyəyə deyir. Mən formulu deyir, verirdim. Türkiyə dövləti məndən onu alırdı. Parasını ödəyəcəkdi, alacaqdı, zavod quracaqdı. Və öz polisləri üçün, yəni hərbi məqsədli bütün zirehi özü istehsal edəcək. Ona NATO icazə vermədi. Verməz. NATO icazə vermədi. Zireh, əziz seyircilər, təsəvvürsüz sadəcə, yəni bu bir atom bombası deyil, raket deyil, nə bilim, hərbi təyyarə, zirehə belə imkan vermirlər.
Bugün Erdoğan Türkiyəsinə bütün ölkələr uçaq sifariş edir, drone sifariş edir və o ölkələrin milyardları Türkiyəyə axır və iqtisadiyyatı bu vəziyyətə gətirən bax bu Cumhur İttifaqıdır. Erdoğan zəkasıdır. Bunu niyə unudursunuz? Niyə unudaq? Erdoğanın başına gətirilən bu şeylərin əsasında Kürdistan muxtariyyəti durur əslində. Deməli, dediyim kimi İsrail bu bölgədə güclənmək üçün İsrail dövlətinin, İsrail xalqının, Yahudi xalqının ideologiyasına görə onların postulatında iki cümlə keçir. Biri, biz dünyanın Allahın seçdiyi xalqıq, başqa xalqlardan daha üstünük. Bir də iki çay arasını Allah bizə vəd edir, vəd edir. Vəd olunmuş Abetavanaya zemlə deyir, vəd olunmuş torpaqdır. Bu çaylar hansı olsun? Nil, çay, Nil çayından Fərat çayının arası. Yəni, İsrail dövlətinin, İsrail dini, Yahudi dininin, Tövratın təliminə görə bu iki çay arası Yahudilərin olmalıdır. İndiki, yəni, Fələstin torpağının bir hissəsi ki, İsrail dövləti tutur, bundan razılaşmır. Yəni, uzaq perspektivdə, bəlkə heç biz onu görməyəcəyik, 200 il, 300 il, nə qədər geçsə bu nəsildən nəslə ötürülür də, onlar bu məqsədlərini onsuda çatacaqlar. Mən biləm ki, çatacaqlar. O ki, Yahudi qarşısına məqsəd qoydu, mütləq çatacaq. Burada bunlara mani olan, Yahudilərə mani olan, bu perspektivə mani olan iri dövlətlər İrandır, Türkiyədir, İraqdır. İraqla məsələni həll elədilər. İndi İranla Türkiyəni də parçalayıb Kürdistan qurmaq istəyirlər ki, bu Kürdistan bir oxla iki ov vurmaq istəyirlər. Birincisi bu dövlətləri kiçildirlər. Yəni ki, artıq bu dövlətlər Türkiyədə, İranda, İraqda İsraillə mübarizə aparacaq gücdə olmayacaq. O bir tərəfdən də yaradılışına borclu olduğuna görə Kürdistan öz atası qədər İsrailə borçlu olacaq və onun yaradılışına səbəb olduğun İsrailə belə deyək ki, yəni nökərçilik olacaq. Nə desə, nə desə o söz olmayacaq. Deyək, Kürdistan dövləti bölgədə, yəni Ermənistan Rusiyanın təbii müttəfiq olduğu kimi, Kürdistan da bölgədə İsrailin təbii müttəfiq olacaq. Və çox maraqlıdır ki, Amerika dövlətini Yahudilər idarə edir. Yəni, ilk baxışdan 350 milyon əhalisi olan dünyanın iqtisadi potensialının, iqtisadi gücünün 25% Amerikanın payına düşür, texnologiyası falan hamısı öz yerində. Amma Amerikanı idarə edən Yahudilərdir. Və Yahudilər doğrudan da gürcü xalqdır, iradəli xalqdır, qarşısına qoyduğu məqsədə yetişəcək. Bax, Erdoğanın başına gətirilənlərin əsasında da Kürdistan ideyasına qarşı çıxmasıdır. Deməli, belə bir, mənim opponentlərim belə bir ifadə işlədir ki, hətta yaxın adamlardan da deyirlər ki, güya Erdoğan 2007-ci ilə qədər daha demokrat idi. 2007-ci ildən sonra bu avtokrat oldu, diktator. Elə deyil. Mən həmişə onlara deyirəm ki, elə deyil. Erdoğan həmin Erdoğandır. Erdoğan həmin Erdoğandır. Sadəcə olaraq 2007-ci ilə qədər hələ güclənməmişdi, tam ayaq üstə durmurdu. Ona qədər hələ Amerikaya, İsrailə, başqa güclərə kafa tutmurdu. Onları etiraz eləmirdi. Parlamentə qədər gətirirdi ki, bəli. Həm də xalq görsün ki, bu siyasi hakimiyyətə gəlsə, hətta parlamentdə təmsil olunsa, nələr olar Türkiyə üçün? Bəli. İndi 2007-ci ildən artıq Amerikanın təsir dairəsindən çıxdığına görə, onların dediyinə bəli deməyinə görə, bunu artıq devirməyə qarşılarına qoyublar ki, devirsinlər. Devirmək üçün də, Aycun xanım, iki şey vacibdir. Birinci odur ki, kimi devirirlərsə, onun əgər dünya praktikasında var, o böyük samballı siyasi izmalçılardan eşitmişəm, o rus dilində, ingilis dilindən ki, tərcümə edirlər, mən ingilis dilini bilməzəm, amma rus dilindən ki, tərcüməsini verirlər, onların dilindən eşitdiyimi deyirəm. Hansısa bir dövlət başçısının haqqında Amerika, əsasən də Amerika buna, diktator sözü işlətdirsə, deməli, bunun devrilməsi artıq plana salınır. Artıq bu devrilməlidir. İndi Erdoğana diktator deyilməsi nə vaxtdan başlayıb? Dünyada ən mühüm iki strateji alət var. Biri informasiya vasitələridir, ki, siz də mən də onun nümayəndəsiyik. Biri də maliyyədir. Hər ikisi kimin əlindədir? Amerika. Dünya yəhudilərinin, Amerikanın. Ona görə də Erdoğanı, məsələn, Səddam Hüseynin niyə
yıxdılar, öldürdülər deyirlər, bu atom silahı yaradı falan bir şey. Bunun obrazını düz deyir, Saddam Hüseyin diktator idi, yaxşı adam da öldü. Mən bunu tərifləmə mənasında demirəm. Ama o qərarı özü ölkəsində. Ama devrəndən sonra məlum oldu ki, bunun tesində atom silahı yoxmuş, heç nədir. İndi ona görə də Erdoğan ki, belə diktator obrazını yaradırlar, bilim, bunu elə qorxunç bir şeyə çevirirlər, bir xortdan obrazını yaradırlar, bunu ancaq devirmək üçündür. Mən tamaşaçılardan xahiş edirəm ki, bu məsələni düzgün başa düşsünlər. Yəni, mətbuat, xüsusən Amerika mətbuatı və maliyyə bir adamın devrilməsinə qərar verdisə, onun işi çox çətindir. Erdoğan nəhəng bir şəxsiyyətdir ki, indiyə qədər dözüb durub, o hərbi çevrilişdən də salamat çıxdı. İndi görək, sonuncu sınağıdır. Bəli. Görün, bu seçkidən nə tərə çıxır. Amma bu, Türkiyənin taleyi üçün bu seçkilərdə Erdoğanın qalib gəlməsi hava və su kimi lazımdır. Yəni 100 ildən sonra Türkiyə yenidən cumhuriyyət məsələsinə həll etməlidir. Məsələn, bu il qarşısına qoymuşdu ki, mən keçən il onu qulaq astım, qarşısına qoyub ki, aya uçuş aparatı yendirməlidir bu il. 2023-cü ildə aya kosmik aparatını yendirəcək. Raket texnikasını inkişaf elətdir. Başqa inkişaf eləmiş ölkələr kimi. Və 2029-cu ildə aya Türk kosmonavtı indirməyi planlayırlar. Türk kosmonavtı aya ayaq basacaq. Belə böyük mega projeləri olan belə bir böyük bir şəxsiyyətdir. Axı heç bir nə təxəyyülünə, nə bacarığına, nə heç bir şeyinə görə Kılıçdaroğlu Erdoğanla müqayisə oluna bilməz. Dünən çox yaxşı bir müqayisəni yazmışdılar Türk jurnalistlərinin gördüm. Unutdum adını kim yazmışdı. Sonra çox tirajlandı. Hər kəsin səhifəsində gözümdən itdi əsas müəllif. Yəni o 7 vitse prezident deyirlər ki, bugün Erdoğanın bir vitse prezidenti var, Fuad Oktay. Yəni 7 nəfər birləşib bir Fuad Oktayın işini görəcəksə, bir Fuad Oktaya bərabərdirsə, neçə Kılıçdaroğlu olmalı ki, o bir Erdoğana bərabər olsun. Gerçəkdən Erdoğanın siyasi karizması, ölkənin idarə etmə metodları həqiqətən qiptə ediləcək. Gördünüz, Liviyada, Liviya dövlətinin arasında Wagner darmadağın elədi. Liviyanın, yəni Liviyada artıq əsas söz sahiblərindən birinə çevrildi. Və unutmayaq ki, bax, bugün 6 milyon seçicisi olan Kürt əhalidən söhbət gedir və Kürtlərin hamısı PKK-lı deyil ki, Kürtlərin hamısı HDP-də deyil ki, Kürtlərin ciddi bir hissəsi elə AK Partinin də seçmənidir və Kürtlərin 50%-i Erdoğana səs verir. İndi son vaxtda Kürtlər arasında azalıb, o qədər anti təbliğat gedib ki, Kürtlərin arasında da, yəni Erdoğanın dayaqları zəifləyib. Amma bir məsələ var ki, əziz seyircilər, mən efirdən öncə də Hürmət Nazirbəndən danışırdım bu məsələni. Türkiyənin həmin terror bölgəsini mən qarşı-qarşı gəzmişəm. Yəni, hərbi əməliyyatlardan sonra Türkiyənin orada keçirdiyi bir çox sosial projelərdə müşahidəçilik eləmişəm, tədbirlərdə olmuşam, valilərlə görüşlərdə olmuşam, bələdiyyələrin gördüyü işlər içərisində olmuşam. Ora bilirsiniz, ora bir xarabazar idi. Terrorun yaratdığı bir savaş bölgəsi idi. Biz təsəvvür edin ki, deyirik ki, Qarabağı işğal ediblər Azərbaycan, biz ərazi 20% ərazisində nəzarət etmirdik. Yəni, savaşdan öncəki vəziyyət deyirim. Türkiyə ordusu girə bilmirdi, Türkiyə jandarması girə bilmirdi. Bəli. Əhalinin ciddi bir hissəsi anti-devlət mövqeyində, amma həm də ziyan çəkirdi. Türkiyə ordusu ora girdi. Nəyə, necə girdi? Qanı bahasına, canı bahasına, nə qədər şəhidlər oldu orada? Türkiyə ordusu orada PKK-nın yuvaları olan dağları toza döndərdi. Bəli. Nə üçün döndərdi? Oradakı insanlar rahat yaşadı. Bax, orada insanlar vardı, evladlarını çatışmalarda, həmin o atışmalarda itirirdilər. 14 yaşı olan oğlanların hamısı PKK bayıra çıxan uşağı götürüb oğrayıb aparırdı daha. Sabah terror kamplarında onlar Türkiyə dövlətinə qarşı mübarizə aparırdılar və Türkiyə dövləti gəlib onları məhv edirdi. O insanlar, mən onlarla o qədər danışmışam, o qədər müzakirələrdə olmuşam, deyirdilər ki, biz yaxın qonşu evlərə, yəni öz qohumlarımızın evlərinə gedə bilmirdik. Yəni terror qaynayırdı o bölüm. İndi gedin, orada İtaliya makaron fabriki tikir. Niyə? Tikib neçə illər dişdir. Niyə? Çünki oranın elə bir torpağı var ki, orada yetişən, yəni o torpağın xüsusiyyətlərinə uyğun elə bir buğda növü var ki, Avropada brenddir. Yəni dünya kənd təsərrüfatının brendləri gəlirlər orada o torpaqlarda, nə bilim, işlər görürlər, zavodlar qururlar, əkinlə, biçinlə məşğul olur. Yəni gerçəkdən ora bir rifah
bir turizm mərkəzinə çevrilib. Təəssüf ki, indi zəlzələ ilə o bölgələrin bir hissəsi dağıldı. İnşallah ki, Türkiyə toparlanan oraları yığar. Amma ora Kürd əhalinin özü gözünü açdı. O silah səsləri nəhayət onların qulaqlarından getdi. Onlar nəhayət şəhər nədir? Onlar nəhayət kratdan su gəldi nədir? Elektrik nədir? Məktəb nədir? Xəstəxana nədir? Yol nədir? Erdoğan zamanında gördülər. Yox idi onların heç biri. Yəni, bugün həqiqətən o bölgəyə gedənlər, yəni, Kürd sözünü işlətdiyinə görə Türkiyənin böyüyü, deməli, mühəndisi Əhməd Qayanı daşqalaq edərlər, getdi Fransada öldü. Bəli. Demişdi ki, mən Kürdəm, vəz salam, başqa bir söz deməmiş. Bir kəlimə elə. Amma onu, bugün hakimiyyətə nə indi, qədər? İndi, yəni, Kürd dilində televiziya var. Bəli. Yəni, Acun xanım, Erdoğanı bu müxalifət qərəzçiliklə, həm də onu da ittiham edir ki, sən Kürd açılımı həyata keçirdin, Kürdlər belə oldu, falan oldu da. Amma mən hesab edirəm ki, Erdoğan onu da düzgün elədi. Çünki Erdoğana qədər, Erdoğanın elə öz apparentlərdə deyirlər ki, bu PKK ilə yalnız silahın gücü ilə danışmaq düzgündür. Oturmaq lazımdır, danışmaq lazımdır, dinc yolundan bəlkə bunu, məsələ, əll olunsun. Erdoğan Kürd açılımına getdi. Dediyim ki, buna Kürd televiziyası falan yaptı, oraya buraya. Yəni, imkan verdi, bu dinc danışıqlarına xeyli hüquqlar da verdi, amma bunu başa düşmədilər. Bunu Erdoğanın və Türkiyə hökumətinin zəifləyici başa düşdülər və bir dəfə bu Səlahəddin Dəmirtaşa deyəndə ki, bu filan-filan hüquqları vardı, Kürdlərə verildi Erdoğan hökuməti zamanında. Deyir ki, xeyr, biz onu almışıq. Hatırlayan. Ondan sonra bunlar ki, artıq başlarlar o Kürd bölgəsində şəhərlərdəki xəndəklər qazmağa, müqamət, silahlı müqaməti keçəndə Erdoğan tarixə düşən bir söz dedi, yadımızdadır. Dedi, biz indi onların anlayacağı dillə danışacağıq. Və danışdı da. Ondan sonra onların kökünü qurutdu. Bəli, İndi yəni, əvvəl türməyə, ildə yüzdənlə terror hadisəsi olan Türkiyədə, İndi ildə ya bir dənə, ya iki dənə, ya ümumiyyətlə olmur. Yəni, terrorun kökünü qurudu. İndi nəinki Türkiyələr arasında? Yəni, Suriyada nə buydu bu fərqlərin? Nəinki Türkiyələr arasında? Qonşu ölkələrin arasında, İraqda, Suriyada gelib onların məskunlaşdırdığı, onların təlim düşərgələrini, gizləndiyi yerlərə dağılır. Lağımlar atılmışdı. Suriya ərazisindən girirdin, Türkiyədən çərin ortasında çıxırdı. Təsəvvür edin ki, bunu super güclərdən başqa heç bir dövlətin eləyə bilməyəcəyi bir iş görür Erdoğan. Bunu bəlkə də tamaşaçılar bilmir. Çox adam bizim izmalçılar da bilmir. Suriya ilə Türkiyənin quru sərhəddi 903 kilometrdir. Dediyim kimi, Kürdistan bölgəsi də elə bölünür ki, şimal hissəsi Türkiyənin, cənub hissəsi Suriyanın ərazisindədir. Yəni, ona görə də buradan Kürdlər, həmin terrorçu Kürdlər Türkiyəyə keçir, qayıdırdı da. Erdoğan hansı projeni həyata keçirdik? 30 kilometr enində Suriyanın ərazisində, təsəvvürün Suriyanın ərazisində, 30 kilometr enində bir neytral zona yaradır. Oradan Kürdləri köçürdür, ora ərəbləri yerləşdirir. Öz də bina falan dikir, onları yerləşdirir ki, artıq Suriya Kürdü Türkiyə ərazisində Kürd bölgəsində keçib həmin bəd əməllərindən məşğul olmasın. Bilirsiniz mi nə deməkdir? Bunu Amerika kimi super güc yerinə yetirə bilərdi. Rusiya kimi, Çin kimi, yəni Erdoğan bu işləri görə bilirsə, Erdoğan və Türkiyənin miqyası dünya səviyyəsində hansı yerlərə gəlib çıxıb, bunu anlamaq lazımdır. Yəni, Türkiyənin mənafəyi naminə düşünüb, şəxsi mənafələr naminə, cınız mənafələr naminə, yalnız Erdoğanı yıxmaq xatirinə qəyəsir eləməsinlər. Yəni, mən xüsusilə bizim Azərbaycanın tamaşaçıları müraciət edəcəm ki, bilirsiniz ki, mən heç vaxtı, yəni, heç kimə tərifli söz də deməmişim, yəni, boş yerdə. Mən Müxalifət qəzetində, Millət qəzetində işləmişəm, oradan çıxmışam. Erdoğan nə sizin, nə mənim, ölkəmizin də prezidenti deyir ki, deyərlər ki, Aycun Muradxan ilə Naziz Əhmədli, bunu belə tərifli nəsə umacaqları var. Yəni, mənim ölkəmin prezidenti də deyir. Bizim Türkiyə güclü, Türk dünyasının yəni, biz bu adamın tarifi, heç bir təmənnamız yəni, heç bir təmənnamız yoxdur da. Yəni, mən Azərbaycan vətəndaşı, o Türkiyənin prezidentidir. Yəni, bizim heç bir təbii ki, heç bir umacağımız, təmənnamız yoxdur. Biz, bizim onun fəaliyyətinə, onun şəxsiyyətinə verdiyimiz qiymət təmənnasızdır. Əgər öz ölkəmin prezidenti, mən Türkiyə vətəndaşı olsaydım, deyə bilərdilər ki, sən bundan nəsə olmayacağın var. Heç mən bir səsimiz olsaydı o seçkidə, deyərdik. Ona görə də Erdoğanın miqyasını başa düşüb qiymətləndirmək lazımdır.
Tarix, tarix ən böyük hakimdir. Onsuz da tarix olan qiymətini bilir, onsuz da tarix verəcək. Amma bu sonuncu seçkidə bizim Azərbaycanlıların, biz burada danışanların, Facebookda onun əleyhinə yazanların da o seçkiyə heç bir təsiri yoxdur. Yəni, mənim onun əleyhdarı olan Azərbaycan vətəndaşlarını, nə də onun tərəfdarı olanların o seçkiyə heç birimizin təsirimiz yoxdur. Sadəcə olaraq biz hər şeyin qiymətini düzgün verməliyik, ədalətlə verməliyik. Onun miqyasını başa düşməliyik. Onun dünya çapında gördüyü işləri qiymətləndirməliyik. O yəni, dünyada, bayaq dedim, bir də təşkil edelim. Dünyada 3 super güc vardı. Ölkənin böyüklüyünə, qüdrətinə görə, iqtisadiyyatına görə. Amerika idi, Çin idi, Rusya idi. Təsəvvür edin ki, artıq onların səviyyəsində olmasa belə, heç olmasa ikinci eşalonda özünə yer tutub da Fransa kimin, İngiltərə, Almanya, İtaliya, İspanya kimin bir eşalonda, bir dəstədə Türkiyə özünə möhkəm yer tutub. Bunu Erdoğana qədər belə deyildi axı. Erdoğana qədər Türkiyə heç biri də sayılmayan, onunla hesablaşmayan, iqtisadiyyatdan çox geri qalmış. Məsələn, yanımdadır ki, 1980-ci illərdə PKK terroru təzə şiddətlənəndə Erdoğan o vaxtı Türkiyə, daha doğrusu Erdoğan yox idi, Türkiyə Almanya'dan həmin bu məşhur Leopard tanklarından alırdı. Almanlar verməli ki, yox, siz bu tanklardan PKK-çılara qarşı istifadə edəcəksiniz. Onca biz sizə tank vermirik. PKK-nı kim dəstəkləyirdi? Kim adi, hələ, məsələn, prezidentin mühafizəçilərinin işlətdiyi adi tapansa silahını, o keyfiyyətli silahdan söhbət gedir, Amerika verməli Türkiyəyə. Heç bir şey vermirlər. Yəni, Türkiyəni elə bir vəziyyətə salmışlar ki, heç bir şey vermirlər. Onu tam belə üstünə gülməli, belə yuxarıdan aşağı baxmalı, çox geridə qalmış, həm avam bir insanların yaşadığı, iqtisadiyyatı geri qalmış, belə bir yuxarıdan aşağı baxırlar. Erdoğan Türkiyəni dünya səhnəsində çıxartıb söz sahib elədi. Yenə deyirəm, bu fikri bir də təkrar edirəm ki, əgər Erdoğan ulusa belə, Türkiyənin düşməni olan, Amerikanın nökəri olan insanlar belə hakimiyyətə gəlsə, yenə Türkiyəni Erdoğandan qabaqçı səviyyəsində qaytara bilməyəcəklər. Artıq Türkiyə elə bir vəziyyətə çıxıb ki, elə bir elsə düşüb ki, öz qabığından çıxıb ki, onun ki, bir qoz qabığına soxmuşlar, saxlayır, o qabıqda yarıb çıxıb ki, artıq Erdoğanın vaxtında olduğu kimin olmasa da, kaç Kılıçdaroğlu hakimiyyətə gəldi, Amerikanın bir poligonuna çevirdi Türkiyəni. Söz sahibi Amerika oldu da. Erdoğanın vəziyyətindən geri addım attı. Amma hər halda Erdoğandan əvvəlki vəziyyətindən də qaytar etdi. Nə Kılıçdaroğlu heç kim qaytara bilməyəcək. Yəni, Erdoğanın tarixi xidməti də bundadır. Heç kim indiki Türkiyəni Erdoğandan qabaqçı vəziyyətə qaytara bilməyəcək. Hətta düşmənçi yerləsi belə qaytara bilməyəcək. Erdoğanın ən böyük qazancı, ən böyük uğuru budur. Nazir bəy, sizə təşəkkür edirəm. Təxminən saat yarım müddətində çox maraqlı bir ekskurs elədiniz. Həm Türkiyə siyasətində, həm də regional siyasətində minnətdarlığımı bildirirəm sizə. Və ümid edirəm ki, verilişlərimiz davamlı olacaq. Siz tez-tez bizim studiyamıza qonağı olacaqsınız. Əziz seyircilər, canlı efirdə bizi sabit bir seyirci kütləsi izlədi. Mən əminəm ki, bu ona görə idi ki, hörmətli qonağımızın fikirlərini bölüşürdünüz və mən çox gözəl xatırlayıram ki, 10 dekabrda Azərbaycan qələbə qazanandan sonra biz torpaqlarımızın ciddi bir hissəsini işğaldan azad etdikdən sonra Bakıda keçirilən Zəfər Paradında cənab Erdoğanın çıxışını çoxlarınız unutmamışsınız. Bir cümləsi ilə İranı silkələyən bir liderdən söhbət gedir. Regionda həqiqətən ciddi işlərə imza atan bir dövlət liderindən söhbət gedir və mən əminəm ki, Türk seçicisi öz devlet maraqlarını hər şeydən önə qoyacaq və burada bizim hörmətli seyircilərimizdən biri yazmışdı ki, indi yəni özünü, şəxsi düşüncələri önə qoymaq zamanı deyil. Türk seçicisinin devlet maraqlarını önə qoyaraq həmin sandıq başına gedəcəyinə əminəm. Əziz dostlar, biraz sonra biz hörmətli Oktay Qasımovla canlı yayımda olacağıq. Yenə söhbətimiz Azərbaycan-Ermənistan, Azərbaycan-İran münasibətlərindən olacaq. Sizdən xahiş edirik ki, bizi növbəti efirdə də tək buraxmayasınız. İndilik isə sağ olun. Bir daha xahiş edirəm ki, abunə olmayanlar abunə olsunlar. Eyni zamanda verilişimizi bəyənin, paylaşın ki, Nazir bəyənin dəyərli söhbətini daha çox insan eşidə bilsin. Sağ olun, yenə görüşək. Teşekkür.